Akşin Taryaloğlu giriş etti. Güzel bir ifa ile. Her şey bir gecenin içinde baş verir. Bunu bu cürə söyleyirler. Bir gecenin içinde məşhur olurlar. Var o insanlar o cürə məşhurluğa adım atırlar. Mən bir gecenin içinde yox. Bir ildə oldum, tanındım, sevildim. Amma indi biz bugün o kəsi dəvət edəcəyik bugün bura. Çobandı, Şamaxı rayonundan bizim belə deyək, verilişimizə təşrif buyuracaq. Neçə günlərdir biz onu tərif edirdik, oxumağını efirə verdik. Və hörmətli tamaşaçılar, tamaşaçıların çoxu mənə zəng saldı. Şəxsi nömrəmə ki, sağ ol, çox sağ ol ki, 5-də 5 heyəti Xəzər televiziyası istedadlara imkan verir efirə çıxmağa. Bəlkə də onun belə deyək, səsi var, avazı gözəldir, şərait yoxdur, bir adamı yoxdur, ortalığa çıxarsın, efirə tanıtdırsın. Bugün biz həmin o çobanı, Əlfağanı studiyamıza dəvət edəcəyik. Kətdən necə çıxıb, ümumiyyətlə, qoyun dalına necə gedir o libasda və gələcək bu ansamblın qarşısına əlinə indənə qədər mikrofon alıb almayıb, bilmirəm, evdə oxuyub, harada oxuyub, qoyun quzunun arxasınca oxuyub, amma biz onu bura çağırmışıq, gözəl səsi var və belə edəcəyik, ona yaxşı bir müəllim tapacaq, hər də müəllim yanına geçsin və hörmətli, dəyərli müğənnilər, hər dəfə sinəvizi döyürsünüz ki, Kasıba, küsuba, köməklik edirik, belə elə. Əlfağanın bir də arzusu var. Arzusu odur ki, hansısa bir tanımış müğənninin yanında toylara getsin. Hərdən birdən, ayda 2 dəfə, 3 dəfə, 4 dəfə, inşallah. Bax, ilk təklif qardaşdan gəldi. Dedi ki, toyum olanda çağıracağım. Başqa hansı dəyərli müğənnilərimiz? Sizlər də Əlfağanı aparın. Heç olmasa bir dənə toyda 100 manat, 150 manat cibinə qoyun. Deyin ki, Əlfağa bu sənin səsvə görə verilən qiymətdir. O da ürəklənər, o da sevinər. Bütün bunların hamısı bugün olacaq. Çobanla tanış olacaq. Onun üzünü mən efirdən görmüşəm. Amma studiyamıza onu dəvət etmişik. Beləliklə, hörmətli tamaşaçılar, həmin çobanın qardaşı olmalıdır bizim studiyamızda. Buradadır. Adı nədir? Özü söyləsin. Xoş gəlmişsiniz. Çox sağ olun. Əyləşin, əyləşin. Adınız nədir? Adım Ədil Ağadır. Ədil Ağa. Bəli. Qardaşımız əlinə mikrofon almayıb, efirlərdə olmayıb. Birdən-birə harada ağlına gəldi ki, istədi ki, belə deyək, çobanlığını çombağı atsın, gəlsin, efirə çıxsın, tanınsın. Kim ağlına saldı bunu? Səsi var, özü oxuyurdu. Orada, burada. Efirə baxdınız, gördünüz ki, canlı efirdir, zalim efirir. Bəlkə dedin, sağ ol, kömək eləyər, hə? Bəli, hə, dedin, kömək eləyər. Neçə yaşı var Əlfağanın? 27 yaşı. Neçə? 27. 27 yaşı. Müəllimi olmayıb. Müəllimi olmayıb, bir o Tarçalan Mehman müəllim var, Mehman Müşah. Elə bir Tarçalan bu da oxuyurdu. Yox, o elə bir 2-3 dənə zapis yazıb vermişdi, öyrənmişdi o. Ha. Özü 1-2 dənə yanına gedib. Hərf tanıyır, hərf. Hərf, hə, o yaza bilir. Elə də güclü yox. Neçə il çobanlığını elədi? 15 ildir. 15 ildən sonra atmaq istəyir. Hə. Bugün biz professor, Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkarımız, Arif müəllimi dəvət etmişik studiyamıza. O təşrif buyuracaq, Əlfağanın studiyaya dəvət edəndən sonra səsini yoxlayacaq, ümumiyyətlə biləcəyi necədir. Və sonra əziz müğənnilər, əziz belə deyək ki, o bərk gedən müğənnilər, sinəvizə döyən müğənnilər. Belə deyək də, heç o yan bu yan etməyin, elə indi andı, indi vaxtı, bu dəqiqə bir ürəkli olun, zəng salın, deyin ki, dəstəyəm. Dəstəyəm həmin o çobana, Şamaxıdan gəlib, efirə çıxmaq istəyir, deyir, zavur bir daydaylıq eləsin, edirəm daydaylığı. Siz də yaxşı bir qardaşlıq eləyin həmin o çobana, qoy çombağını atsın bir tərəfə, efirə çıxmaq istədi, etdik, gözəl səsi var ona görə, toylara getmək istəyir, hərdən birdən hansısa müğənninin yanında, deyir ki, onlar zavur bir 50 manat, 100 manat belə, əsas pulda deyil mahiyyət, əsas odur ki, həvəsləndirici bir şey ona təqdim etmək. Bəlkə də, redaktor, sakit ol, özüm deyəcəm. Bəlkə bilmək olmaz, gələcəyin hansısa bir gözəl sənətkarı oldu, sevildi, onu hələ bilmək olmaz. Bütün bunların hamısını bugün biz həll edəcəyik. Bəlkə bir gecənin içində o çoban məşhur olacaq. Arif müəllimi, gürültü alqışlarla dəvət edək studiyamıza. Oradan çəkməyin, xahiş edin, çəkməyin oradan. Gəlsin. Xoş gəlmişsiniz. Ustaz sənətkarımız, gəlin əyləşin burada. Rahat olun, elə bir ki, evinizdəsiniz.
Çay da gətirin, Arim müəllimə. Bizim prodüserlərin çay da gətirin, qəşəng bir samovar çayı. Arim müəllim, keyfiniz necədir? Şükür Allah'a, çox sağ olun. Allah ömür versin sizə. Sağ olun. Allah sizi yaşatsın. Çox sağ olun. O bəzi belə deyək insanlar var, müğənnilər var. Onların ömründən də Allah sizə kəssin versin. Yox, yox, demə elə. Elə mən deyirəm. Yox, mənim öz ömrüm özümə bəsdir. Nədir? Tamaşaçılarımızı alqışlayıram, qonaqlarımızı alqışlayıram. Ona ansamblın üzvlərini alqışlayıram. Və sənə çox sağ ol deyirəm ki, hər gün sən bu işinlə məşğulsan, deyirəm bu yorulmur. Yorulmur. Maşallah. Allah saxlasın. Yorulmurdunuz bütün günü operada, o Leylinin yanında olurdunuz, bu Leylinin yanında olurdunuz. Ona yorulmurdunuz Arif Əli? Yox, o düzdür, yorulurduq. O, o da çətin işdir. O da çətin işdir, elə belə deyil. İncəsənətin hər növü çətindir. Doğrudan da. Vallahi, ara neçə tələbəniz olub indiyənə qədər? Valla növüm, onu mən saya bilmərəm. 500-600 var? Yox da, 500 yox. Amma var, ha, maşallah. Var, xeyli var da. Yəni, belə... Heç mən onun sayın yadımda qalmıyor nə qədərdir, amma bilirəm ki, bir neçə nəfər var. Hamı deyir ki, Arim müəllimin mən tələbəsiyəm. Amma Arim müəllim görək onu deyirmi ki, mənim tələbəmdir filan kəs. Hansıdır o? Nə bilim, ümumiyyət hamı deyə bilər də, mən onun tələbəsidir. Olur, yanıma gəlirlər məsələn. Deyir ki, gəlin qulağı asım, ondan sonra. Belə-belə. Elə-belə. Mən bəzən icazə verirəm, amma bəzən də yox, bəzən. O, üzr istəyirəm, deyəcəm bunu, özü də telefonda deyirdiniz, deyirəm, belə şey yoxdur. Maral Tahir qızı var idi bir dənə, biz də istədik onun libasına dəyişək, biraz tanıdaq. Çünki nəyə görə, dedilə, Arif müəllimin tələbəsiyəm. Mən də biraz dedim, Arif müəllimə görə nəsə, baxdım, yox, bu Arif müəllimlik deyil. Tələbə belədir, tələbə gəlir, institutda qəbul olur, dərs keçir, tələbə olur. Amma bir var elə belə gəlib iştirak eləyir, indi qadındır. Olub bu sizdə? Gəlib, mənim sinifimə gəlib gedibdir. O nə demişsiniz ona? Heç də. Demişsiniz oxumara al, yoxsa? Yox, oxuma deməmişəm, amma demişəm, bu oxumaqla bərabər gəl, tikişdən zaddan, məsəsdən, alıqdan zaddan ölkə. Deyib də, deyib. Aqsaqqal deyib. Havayı yerə, yəni olan söhbət deyib. Onu sənətlə bərabər də səsi varsa. Bərabər. Amma sonra da gördüm qəşək. Geyimin zadını dəyişdirmişsin, çox yaxşı. Amma əvvəlki geyim də yaxşı idi. Onu bəyənmədilər ki, daş atdılar, nə bilim, yazılın maranın başına dəydi daş. Yox, doğrudan belə oldu. Hə, valla, hamısı pislədi, belə deyilədi. Mən biraz sıxıldım, boğuldum, yəni sizin adınıza görə, dedilər ki, Arif müəllimin. Yox, gəlin, mənim sinimə gedir. Mən nə deyə bilərəm, qadındır. Biraz da örgəndir filan. Arif müəllim, deyirəm ki, Allah ömür versin sizə. Çox sağ olun, sizinə belə. İnşallah deyirəm, o gün ola Şuşanın şəkilini görmüşük elə. Şuşada, orada hansı bulaq olub Şuşada? Şuşa bulağı var, saxsı bulaq var. Hansı bulaq olmuşsunuz? Elə hamısında. O bulağa gedərdik, o bulağa. Hazırdır mı? Hazırdır mı qardaş? O bulağa gedərdik. Yanımda da olardı bir dənə körpə quzu. Quzu olaydı, quzunu olub bulağın yanında elə başını kəsəydik, asardıq yuxardan, sonra da onu soyardıq. İnşallah torpağımıza gedək, quzu məsələsi asandı. Sonra bizim, burada o bir çoban deyirsiniz kim var. Söz ona gətirdim də. Hələ bir aydır o... Reklam eləyirik ona. Necə oldu o, nətər oldu? Gəlib, gəlib, özü də yaxşı gəlib. Məni dəvət eləmirsən ondan ötürü ki, mən ona qulaqsım. Ona qiymət verəcəksin, bir məlum kimi. Gəlsin, bir qiymət verim, görüm nətərdir, necədir. Görək necədir. Amma bir şey deyim, Arif müəllim. Bəli. Bunu biz efirə çıxardırıq, hansı bir müğənni ilə gedəcək toylara, indi bizi görən nəsə edəcək. Hərdən birdən deyirəm, 100 manat da versin müğənni də, əlinə 100 manat. Amma xanımı razı deyil, deyir ki, qorxuram, deyir, bizi qoyub çıxıb gedə. Yoldaşı. Yoldaşı deyir xanımı. Deyir, sən sonra aparmaqla deyil, birdən gedər orada qoşular müğənnilərə, nəsə... Yox, o ağırlı oğlandır. Bir heylə ferman ona tapşırıb. Ay, sağ olun. Qoyun quzunu ara gedir. Mən də dedim, mən rahat olmuyum. Yox. Özüm başını üstə buracaq. Yoxlayacam hərdən birdən gedib. İndi qazanç var, qazanç var. Bəlkə elə o fermada işləyir, o bundan da qazançdır. Ay, indi buna deyərsiniz. Yaxşı istedadın varsa. Qoyunu saxla və yaxud da nəsə deyərsiniz özünüz. Yox. Marala nətə dediyiniz? Baxacam da. Baxacaqsınız. Gəldi mi? Qısaramız var, reklamlar. Yox, yox, hələ, hələ reklamlar yox. Gör nə gəlib, bir ona keçid edək. Biraz tez gəlin, tez gəlin. Sobanın deyir ki, Zaur, sizin efirə əli boş gələ bilməzdim. Əmlik quzudur. Gət bağla bura. Gət bağla, qardaş, gət bağla. Elə bura bağla. Gözlə, səs eləmin, qardaş, ürkəcək.
Kısaramız var. Reklamlardan sonra ne olacak? Bütün bunların hamısını görmüş olacaksınız. Bakacaksınız 5'te 5'e. Emlik kuzu buradadır. Melememiş kuzu. Arif ben buna deyilir melememiş kuzu. Yok meli bu. Ha? Uşu meli bu. Yekeldi daha, yekelif. Yekelif. Ben emlik kuzu melememiş kuzu dedi. Emlikti. Ben melememiş kuzu nedir? Ben onu ne yalanlandı ile melememiş kuzu. Keserem sana melememiş bir kuzu. Ne Arif Melim. Böyle. Özünüz gelmişsiniz bura. Yoksa sürücünüz adınız var. Böyle. Özünüz gelmişsiniz yoksa sürücünüz. Şu an biraz sakit olalım. Yok yok maşın getirin beni. Maşın getir. Giden de onu size hediye edeyim. Yok yok yok. Yok yok ben. O sizinkidir buranınkidir. Yok yok buranınkidir. Onu ben sizi seven bir insan kimi size hediye edeyim. Yok valla. Bas tamam. Hacelekçiliği verir. Yok yok. Giden onu bagaja, Rus devişen bagaja koyacak. Sizin içindir. Bugün Elfak'a gelecek hemen o çoban. Neyse hansı libasta bütün bunların hamısını göreceksiniz. Ama birazdan da baktınız, gördünüz ki bugün ne var? Bugün eğlencə var, canlı ifalar var, səhnəcik var. Arif müəllim bilirsiniz ki, o müəllimin adı inandı. Seygah deyəndə Arif Babayev yada düşür. Başka bir nəfərin duxu nədir gəlib desin ki, Seygah mən belə oxuyuram. Arif müəllim Seygahın belə deyək, həmişə demişəm ki, atasıdır, şahıdır. Alqışlayaq, möhürünü profesor vurub. Biraz sonra Seygah olacaq. Gözəl bir muğam var. Həmin o muğamı da mən istədim. Dedi Zaur, çox yaxşı yadıma saldın, yaxşı etdin. Onu da canla başla oxuyacaq inşallah. Amma bugünün qonaqları var. Dəvət edək bir-bir, qoy gəlsinlər. Arman çayınız için. Çay. Samavar çayıdır.